kasıb ailədə doğulsam da, valideynlərimə kömək etməyə çalışmışam. Onların arzularını həyata keçirməyə dəstək olmuşam. 13-14 yaşımda çörək satırdım, işləyirdim. Eyni zamanda isə məktəbə gedirdim. İşdən sonra gəlib dərs edirdim. Axşamazın məlumatına görə bu sözləri müğənni Sevda Yahyayeva sənətsevər verilişində deyib. Sənətçi həyatından, sənətindən danışıb. O bildirib ki, atasını uşaq vaxt itirib. Atam hərbici olub, cəbhə bölgəsində döyüşüb. Atamı çox tez itirmişəm. Ona görə də ailədə hamımız bir-birimizə dəstək olurduq. Çox istəyərdim atam bugün uğurlarımı görsün. İnanıram ki, o göydən mənim uğurlarımı görür. Yeni ulduzdan sonra özümə stop demədim. Başladım bütün restoranların şov proqramlarında oxudum. O zaman mahnım mənə uğur gətirdi, xit oldu. Məni yox, mahnımı tanıyırdılar. İlk qanararımdan da çox məmnun idim. Görəndə azlığı, çoxluğu mənə fərq etmirdi. İlk dəfə toya 5 yaşımda getmişəm. Qonşunun toyu idi. Nənəm dedi ki, mikrofonu deyəcəm, versinlər oxu. Oxudum, hamının xoşuna gəldi. Əmənə şabaş da verdilər. Sevda Yahyayeva şəxsi həyatı ilə bağlı sualları cavablandırıb. O, ailə qurmaq istədiyini deyib. Həyatda nəyisə asan qazanmaq mənə nail olmadı. Heç nə asan başa gəlmir. İfasısansə, səhnədəsənsə, sevgi ətrafları həmişə olur. Bu da insana xoş təsir edir. Mən də insana, xanımım, ürəyim var. Desəm ki, sevgi yaşayıram, yalan olar. Amma inanıram ki, mən də sevdiyimi tapacam və xoşbaxt olacam. Bugünə kimi ancaq iş düşünürdüm. Artıq şəxsi həyatı fikirləşirəm. Özümü ana kimi təsəvvür edirəm. Məndən çox gözəl ana olacaq.